Tərifləyirlər həm bronzerını, həm highlighterını. Mən də əldə etdim. Gəlin birlikdə yoxlayaq. Başlayaq bronzerdan. Başdırmanın içində belə qubuçkası var. Tərkibində yağ olduğu üçün də belə qubqa ilə də yaya bilərsiniz. Amma mənə bu qubqa biraz narahat gəldi. Burun hissəsini yaya bilərəm, amma buralara yox. Highlighterın da içində belə fırça var. Amma bu fırça çox kobuddur və tükləri tökülür. Üzərlərdə görürəm burada. Bilmirəm necə görünür, amma mənim çox xoşuma gəldi. Həm sparkle kimi göz üstünə də tətbiq edə bilərsiniz, həm də highlighter kimi.